Çok sağolun deyirəm. Həqiqətən də şəhid ailələri bizlər sinəmələr. Ən böyük çox sağol isə bizim qazilərə düşür ki, həqiqətən də mən hansı şəhid tədbirində iştirak edirəm, görürəm ki, bizim qazilər orada yuxarı başlayır. Sağ olun qardaşlar, sizə təşəkkür edirəm, xüsusi təşəkkür edirəm sizə. Görürsün, bu balamızın da böyük örnek inşaat, daha təmrağı, daha gözəl. Allah cəmşəyət edirəm, sağ olun. Çok sağ olun. Ben de tüm gözler meclise teşekkür ediyorum. Tüm değerli malamlar sana deyirəm. Kahraman şehit kardeşimizin ruhu karşısında baş eğirəm. Ve eminim ki, bugün onun ruhu şaddır. Onun ruhu şaddır ki, onun aziz evladının ışığına bugün bu kadar insanlar, aziz değerli insanlar toplaşırlar. Onun ruhu şaddır ki, o unutulmayayım. Onun ruhu şaddır ki, bugün onun müqəddəs azad etdiyi o torpaqlarda bizim qüdrətli Azərbaycan dövləti, vətəndaşları rahat şəkildə gəzdirir. Ona görə bizlər hər zaman o qəhrəman şəhidlərimizə, o qazilərimizə, o Zülfü Məhəmmədin dediyi kimi bizlərə yaşatdıqları bu qüruru görə hər zaman borcluyuq. Onların ailə üzvlərini, valideynlərini, hər bir özəl günlərində, doğum günlərində bizlər onları unutmamalı, onların ışığına toplaşmalıyız. Ben de her zaman özümü, her bir Azərbaycan vətəndaşı kimi bu aileye borcu mənəvi zəhətlər, maddi zəhətlər, borcu hesab edirəm. Öz zəhətində bir mənəvi insanlıq yüküdür ki, her zaman bu gözəl ailənin, bu qəhrəman övladların xoş günlərində onların yanında olmaq. İnşallah onun böyük doğrunda, onun digər böyük təhsil sahəsində əldə edəcəyi uğurlarda biz toplaşaq, qəhrəman balansı təbrik edək. Onun sevincinə şərik olaq. Çox sağ olun. Əziz və hörmətli məclis iştirakçılarım, hər birinizi salamlayıram, çox mübarək deyirəm. Allah saxlasın, Allah bizim şəhid Həqani qardaşımıza, yəni kəndi rəhmət versin. Məhz onların və bizim digər şəhid və qazilərimizin, müharibə iştirakçılarımızın qəhrəmanlığı, cəsarəti sayəsində biz torpaqlarımızı işğaldanabiliriz. Və bugün biz balamızın el işinə toplaşmışıq. İnşallah böyük toyunda iştirak edək. Yubileylərini qeyd edək inşallah. Allah gəni rəhmət eləsin və hər birinizə təşəkkür edirəm ki, bugünkü məclisdə iştirak edirsiniz. Həqiqətən çox sevindiriz halda ki, bu cür bizim şad günlərimizdə hər zaman şəhid ailələri, qazilər, müharibə iştirakçıları canla başla zülm əlində işləyən iştirak edəcək. Hər birinizə minnətdaram, biz bu ailələri heç vaxt diqqətdən kənar qoymamalıyıq. Hər zaman onların yanında olmağa borcluyuq. Allah saxlasın, çox mübarək. Sağ olun. Çox sağ olun, var olun. Qeyd edək ki, bugün Cəlilabadda Çiyələ festivalıdır. Azərbaycanda ilk dəfə keçirilən Çiyələ festivalıdır. Biz də bütün Cəlilabadlıları təbrik edirik. Səsiniz hər zaman ucalardan gəlsin. Başda icra hakimiyyətiniz olmaqla alqışlayırıq sizin də bu gözəl addımlarınızı ki, hər zaman şəhid, qazi ailələri yanındasınız, onun yalnız diqqətə ehtiyacları var. Vətənin onların oğulları nə ehtiyacı var idi? Qəhrəmanlıqların sübut elətdir. Arxı cəhbən də qəhrəmanları sizsiniz ki, hər zaman onların yanında olun ki, onların ürəyini olsun ki, onlar bir oğul verdi, minlərlə oğul qazandılar. Təşəkkür edirəm hər birinizə, buyurun əyləşin. Həqiqətən bu söz xatirələdiyi nəsiz bir söz deyil, necə ki, 44 gün müharibə ərzində Azərbaycan Respublikasının hər bir bölgəsindən igid qəhrəman oğullar sizdir. Mən qazilərimizi salamlayıram, öpürəm, bağrına basıram onları. İkinci məclisi Cəlilabad rayonunda şəhid balasının məclisində iştirak edirik. Həqiqətən də bir daha deyirəm, söz xatirinə demirəm bu sözü. Həqiqətən də Cəlilabad rayonunun icra başçısı